Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizlər yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərinin Cavadxan qəsəbəsində, yəni avtozavodda 4 sotdan çox torpaq sahəsində, deməli, koridor proyektli, eyni zamanda 1 zal, 3 otaq olan, bundan başqa, bax, qarşıda gördüyünüz belə bir yarım tikili var, 5-in 6-yadır, 2 qat kubiklə hörülüb, hündürdür. Bundan başqa, bu daşınmaz əmlakəm 5000 ədəd kubik aiddir, yəni mənə bu cür deyilib, bu cür məlumat verilib. Qarşıda bundan başqa bax görmək mümkündür, deməli qum var, bir maşındır, çaydaşı var orada. İndi isə bax bu daşınmaz əmlakın küçəsini sizə göstərirəm, yəni bax bu daşınmaz əmlakın küçəsi buradır. Solda gördüyünüz kimi təxminən bu küçədə 7-ci evdir, yəni bax. O, həmin evlərdə görmək mümkündür. Çoxlu işləri görülüb. Yəni, gələcəkdə bu yaxın vaxtlarda mən belə başa düşürəm ki, burada mütləq yaşayış olmalıdır. Çünki bura 7-ci evdir. Buranın küçəni göstərdim. Bax, həmin evlər görürsünüz ki, orada çoxlu işlər görülüb. Deməli, bu torpaq sahəsi eyni zamanda daşınmaz əmlak. 1,5 tikili, 5-in 6-ya, 5000 ədəd kubik. Bir də ki, deməli, koridor proyektli olan fundamenti tökülmüş, bax, belə bir daşınmaz əmlak avtozavod qəsəbəsində yerləşir. İndi harada yerləşməni mən sizə bir balaca görün başa sala bilinəmmi? Bax, hal-hazırda durduğum istiqamətdə, deməli, avtozavod yolunda yerləşən Oba Market, o keçmiş zəhmət marketin yanı ilə də gəlmək mümkündür. Bu istiqamət isə, deməli, avtozavod yolunda yerləşən Alof Hotelin yanı ilə gəlmək mümkündür. Bura isə, bax, bu istiqamət isə, deməli, Komandirin küçəsidir. Yəni, bax, həmin istiqaməti mən sizə dedim. Bu istiqamət isə köhnə Təzə Yevlağ avtovağzalıdır. Hal-hazırda bu torpaq daşınmaz əmlakın ətrafını sizə göstərirəm. Düzdür, bax, qarşıda o evdə yaşayış var. Təxminən 150 metrli məsafədə mən bura gələndə gördüm. Yaşayış var bir neçə evlərdə. Qarşıda o birisi küçədə qara solpanı görmək mümkündür. İnternet xəddi keçir, qaz xəddini görmək mümkündür. Bax, ora qədər gəlib. Ancaq işıq xəddi təxminən bu mən durduğum torpaq sahəsinin ərazisindən həmin işıq xəddinə qədər olan məsafə 3-cü küçədir. Belə deyim, o qədər də yaxın xeyir, o qədər də uzaq xeyir. Təxminən ola bilər ki, 600-700 metr məsafədə, ola bilər, mən bir balaca düzgün deməyim, plus-minus ola bilər, 28 və 38 nümrəli marşrutlar işləyir. Bax, qarşıda gördüyünüz kimi hədsiz dərəcədə yaşayış var. Bax, o yaşıl, deməli, krişası olan evi nəzərdə tutum. Onun ətrafında, sol tərəfdə, bax, bu qabaqda da çoxlu sayda yaşayış var. İndi isə yenidən bu daşınmaz əmlak sizə göstərirəm. Qiymətim 16 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenə təkrar edirəm. 4 sot torpaqdan çox sahədir. Torpaq sahəsidir. 5000 ədəd mənə deyilənə görə kubik var. Bax, qarşıda eyni zamanda hündür, 2 qat kubiklə hörülüb. 5-in 6-ya belə bir yarım tikili var. Qum var. Yenə təkrar edirəm, mən ölçüdüm, 4 sot torpaqdan çox torpaq ərazisidir. Qiymətin, belə bir daşınmaz əmlakın 16 min manatdır qiymətində mütləq razılaşma olmalıdır. Bax belə, sizlərə uğurlar.